köşede kaldık. Ne sen geldin ne ben gittim. Gelmem zoru tutma ey Dilber, ben elbiden durem. Özüm ferzane sen Dilber, neden besekliden gittin. Gözüm ruhinde hasretle, elacım yok çıkar canım. Çeker ah bir gelem ağlar, mene dünyanı tenk ettin. Her kim ki behr yarıda düşmüş demagiden, hiç açılır mı könlü yolun seyri bağıdan. Aldım surağım dediler geyre yar olup, ey kaş lal olaydı dilim bu surağiden. Çoklar deyir ben aşıga, çoklar deyir ben aşıgam, emma hilafıdır. Aşık odur ki pervane tek kaçmayan ardır. Yarım, mene nişan verin leyli mezarım. Bu vefa salın beni rüzgarıdan. Görüm zamanede metlebe yetmesin. Her kim ki ayrır yarı yarıdan. Ehdim budur. Ölende bizi bir mezara koy. Ha, heşr günüye baş götürek bir mezardan. Günah çığlığında yazılır. Kederim gamim azalır. Gözümde işte mezunur. Gel gel gözel yan sen. Ona göre
bu uşağın həmişə ömründə bir ana, bir müəllim, əziz və doğma olur. Mən də ilk dəfə təyinatımı əlimə alıb bu məktəbin qapısını açmışam. İlk dəfə müəllimlik fəaliyyətimi bu məktəbdə keçirmişəm. Bu sinif qapılarını açıb ilk dəfə əlimə jurnal alıb sinifə girib dərs demişəm. Həmin o uşaqların 50% indi ali təhsili mütəxəssislərdir. Bax, burada Ağa Səlim oturub, Əlbaxış oturub, Məmmədov Salih oturub. Onlar hamısı mənim şagirdlərim olublar. Mən onları görəndə mənim ürəyim dağa dönür. Çünki uşaqlarımı o sənətdə görəndə mən çox sevinirəm. Ona görə də mən 46-47-ci ildə bu məktəbdə 16 il dərs demişəm. Bu məktəbin divarları da, qapısı da, pəncərəsi də mənə doğma və əzizdir. Ona görə mən bu məktəbi heç vaxt yadımdan çıxarda bilmirəm. İndi mən 3-8-də bir nömrəli məktəbdə işləyirəm. Ancaq yenə də ilk dəfə bu məktəbdə işlədiyimi xatırlayanda mən çox sevinirəm. Hamınıza can sağlığı, müvəffəqiyyətlər arzulayıram. Sağ olun. Bərəkət yurdumun çörəyindədir, gözəl insanın ürəyindədir. Qələm tutmaq gəlmirdim, dünən mənim əlimdə. Oxumağı, yazmağı öyrənmişəm bugün mən. Bax, məktəbə gedirəm, dərslərimə hazıram. Ana yazmaq bilirəm, indi vətən yazıram. Bilirəm ki, neçə gündür ötüşəm. Səmimi qəlbdən 136 saylı orta məktəbin kollektivi, rəhbərliyi, şagird kollektivi, müəllim kollektivi ürəkdən təbrik edir. Sizə can sağlığı, uzun ömür işlərinizdə müvəffəqiyyətlər arzu edir. Əzizləri, mən çox danışmayacağam. Sözü bizim məktəbimizin ən sevimlisinin sevimlisi, ədəbiyyat və Azərbaycan dilini tədris edən
Əzəm əlməyini verəcəyəm. Ancaq bir kəlmə sözü Binə qəsəbəsinin hacılarına, aqsaqqalarına öz dərin minnətdarlığımı, münasibətini bildirmək istəyirəm sizə. Demək olar ki, Hacı Zeynalabdin Tağıyevin adı çəkildi burada. Azərbaycan xalqının fəxri, dahisi olub kişi, dahidir. Deyərdim ki, bizdən qabaq Azərbaycan xalqının dahi adlandıra bilərəm, bugünkü gündə adlandırmağa da haqqımız var. Dahilərin dahisi, müğənnimiz çıxış etdi. Hörmətli hacılar, Binə qəsəbəsinin sakinləri, aqsaqqalları, bugün sizin elmə olan münasibətinizə mənim şübhəm yoxdur. Mənim minnətdarlığım, kollektivimin minnətdarlığı, 121 saylı orta məktəbin kollektivin minnətdarlığı həddi hüdudu yoxdur. Açığı mən sizə deyim. Binə qəsəbəsində hal-hazırda hacılar, mən deyərdim ki, Zeynalabdin Tağıyevin yolu ilə gedir. Onların davamçılarıdır. Onların bugün məktəbə olan münasibəti doğrudan da dahidir. Biz dövlətdən açıq şəkildə deyirəm, rəhbərdən heç nə elm üçün, marif üçün gözləmirik. Biz ancaq hacılar sizdən gözləyirik. Elm sizlə bağlı olmalıdır. Xalqın gələcəyi elmdən asılıdır. Bugünkü gündə mən şəxsən Zabir kişinin adını burada çəkmək istəyirəm səmimi surətdə. Şəxsən Ağayev Şükürün adını ürəkdən ürək dolusu çəkmək istəyirəm. Demək olar ki, o körpə balalarımızın 81 nəvəri təkcə 136 saylı orta məktəbdə öz boynuna götürüb və mənə deyib ki, şəxsən kollektivə deyib ki, əlaçıların sayı artdıqca bu şan şöhrət xətiri üçün deyil, bu xalqın davamçısı xətirinədir, xalqın gələcək xatirinə bunu eləyir, öz öhdəsinə götürüb, təqaüd ayırıb. Və bugünkü gündə mən şəxsən Ədalət Məlum Sadaladı direktorları, 121 saylı orta məktəbdə işləyən direktorların fəaliyyətini mən şəxsən Akif müəllimə öz minnətdarlığımı bildirirəm. Akif müəllimin 60 illik yubiley münasibəti ilə 121 saylı orta məktəbə onun böyük bir hədiyyəsi var yoldaşlar. O bu məktəbi bu il sentyabrın 1-də orta məktəblər sırasına yazır. Bu Akif müəllimin əməyidir, bu rayon təhsil şöbəsinin əməyidir, bu marifçi alimlərin, adamların əməyidir. Sağ olun, Əzəm müəllimə buyur. Ən güclü, ən gözəl musiqi səsləndi. Azərbaycan xalqının qədim muğamı. Belə bir musiqidən sonra danışmaq özü də çox böyük cəsarət tələb edir. Deməli, elə bir qüdrətli şəxsə, elə bir qüdrətə söz verilməlidir ki, o, bu musiqidən daha güclü olsun. O güclü isə Allahdır. Bismillahirrahmanirrahim. Ey mənim əzizlərim, hacılar, kərbəlayılar, məşədilər, bütün bu gözəl yerlərin, bu müqəddəs yerlərin arzusunda olanlar, Allah hamınıza qismət eləsin. Əzizlərim, Məhəmməd Peyğəmbər əleyhissalam elmə böyük qiymət vermişdir. Onun kəlamlarından birində deyilir ki, qiyamətin günündə alimlə abidi qıl körpüsünə götürərlər. Abidə deyərlər ki, get, behişti alinin hədiyyələrindən ye, iç, faydalan. Alimə isə deyərlər, burada dayan, Allahdan nə istixazə istəyirsən et. Yəni, alimin xahişi ilə istənilən adam behişti əlaya yol aça bilər. Məhəmməd Əleyhisselam buyurur ki, alim ilə abidin o dünyada mərtəbəsi aliminki 60 dərəcə abiddən yüksəkdədir.
bakanlık, mektebdeyik, alimlerin, elm adamlarının meclisinde. Benim azizlerim, 121 nömrəli mektebin mezunları bu ile kadar hem de bizim mezunlar sayılırdı. Bugün çok fəxr ilə adını çektiğiniz ve hakkında danıştığınız İmanqulu müəllimin iki balası, hansı ki 121 nömrəli mektebin şagirdleri olmuşlar. Biz bugün mektebimizde ağalar müəllimin, eğer buradadırsa xahiş edirəm ayağa dursun, adını çok fəxr ilə çəkə bilirik. Onun kızı Esmira müəllimənin sizin yetiştirmeniz olub. Çok fəxr ilə bir riyaziyyat müəllimi kimi onun adını çəkəriksə səhv etmərik. Hələ mən Şükürfə müəllimədən söz açmaq istəyirəm. O elə bir müəllimdir ki, hansı sinifə ki Şükürfə müəllimə düşür, o xoşbəxtdir. Gələcəyin riyaziyyatı insan tanınar. Bəli, fəxr edeyim. Ona görə fəxr edeyim ki, sizin yetişdirmələriniz doğrudan da yaxşıdır. Mən yenə Allah'a müraciət edirəm. İlahi, qoy öz qanadını sizin üstünüzdə saxlasın. Millətimiz çox güclü millətdir. Ey fəxrim, ey şanım, şöhrətim mənim, vüqarım, yenilməz millətim mənim, üstündə yüksəlir üç rəngli bayraq, dizlərə qüvvətdir, arxaya dayaq. Bilin, binəliyəm, öz şöhrətim var. 136-yam, öz qüdrətim var. Adımı dünyaya tanıttıracaq Rasim Sadıqov tək bir şöhrətim var. Şəhidlik zirvəsin seçdi Rasimim. Dünyadan çox cavan köçdü Rasimim. İnsan yaşadıqca qocalırsa da həmişə cavandır, cavan Rasimim. Məktəbimiz Rasim Sadıqovun adını daşıyır. O mənim fəxrimdir. 136. Tanıyın ki kiməm? 136. Döyüşə Rasim tək girirəm hər gün. Mən 136-yam. 136. 136 nömrəli məktəbin kollektivi adından sizə bu müvəffəqiyyətli məktəbə daha böyük müvəffəqiyyətlər arzulayıb Fələq surəsi ilə, Sübh surəsi ilə Allaha müraciət edirəm. Bismillahirrahmanirrahim. Qul əuzu bi rəbbil fələqi min şərri ma xələq وَمِنْ شَرِّ غَاسِقٍ إِذَا وَقَبَ وَمِنْ شَرِّ النَّفَّاثَاتِ فِي الْعُقَدِ وَمِنْ شَرِّ حَاسِدٍ إِذَا حَسَدَ. Ey benim Rabbim, seni sübhün Rabbine and veririm. Batan güneşin ziyasından, uçan ulduzların xətasından, düyün vurub cadı oxuyan qadınların xətasından, bir də paxılın xətasından 121 nömrəli məktəbin kollektivini sən özün qoru, yar
Sadıqov adına 136 sayılı orta məktəbin müəllim və şagird kollektivi adına bu kiçicik hədiyyəmizi qəbul edir. Oy bu günlər kimi sənin direktorluq fəaliyyətin rəngarəng olsun. Oy bu saat kimi əgər düz işləsə, həyatım bundan fiyada lütfəniz gəlsin. İcazə verin, mən öz şagirdimi bugün bu müvəffəqiyyətinə görə öpüm. İndi isə biz ikinci bir yerə dəvət olunmuşuq. Buradan getməyimizi hörmətsizlik hesab eləmişik. Biz həmin yerində çatmalıyıq. Sağ olun, çox sağ olun. Bizi bildiririk ki, sizin bizi belə şərəfləndirdiniz öz nitqinizlə. Hətta ağlattınız da. Çox sağ olun, minnətdarım. Ağlatıcı da mənim şagirdimdir. Paxıllıq eləyir ki, onu niyə öpmək? Həsən əm, deyən üstünə hədiyə edilmişsiniz. Mənə hədiyə edilmişsiniz. Ağlayamca hədiyə edilmişsiniz. Öz nasirəm. Ağlayamca hədiyə edilmişsiniz. Kərbəlaylar və əziz müəllimlər. Mən Ərzən müəllimdən sonra danışmanın nə qədər çətin olsa da ancaq bir neçə kəlmədən mən qeyd eləməliyəm. Mən 117 nömrəli pedaqoji kollektivin adından 121 nömrəli, 121 sayılı orta məktəbin pedaqoji kollektivini 60 illik bayram münasibətlə təbrik edirəm. Onlara uzun ömür, bu məsuliyyətli işlə can sağlığı arzu edirəm. Mən onu deməliyəm ki, bütün bu çıxışlardan və eşitdiklərimdən, əvvəl eşitdiklərimdən və indi eşitdiklərimdən belə məlum olur ki, daha doğrusu bu məlumdur. 121 nömrəli orta məktəb Binə qəsəbəsində yaranan məktəblərin bazası olmuşdur və indi də baza kimi fəaliyyət göstərir. Binə qəsəbəsində fəaliyyət göstərən işliyə mütəxəssislə yetişməsində, bu məktəblərdə fəaliyyət göstərən müəllimləri yetişməsində bu məktəbin rolu çox böyüdür. Və bu yolda biz onlara uğurlar arzu edirik. Mənim dostum, qardaşım, hakim müəllimin bu məktəbə gəlişi, mən deyərdim ki, bu məktəb üçün yeni bir dirçəliş oldu. Bu məktəbin adlarını əsl məktəblər çəkməyə imkan verdi. Mən bunu bir daha nəzərə çarptırmaq istəyirəm. Hakim müəllim sizə uğurlar, can sağlığı arzu edirik. Və sizin kollektivinizə də. Bizim xırda hədiyələrimiz var. Yəni, biz çıxış eləmək fikrində idik. Şagirdlər və müəllim qarşısın. Nəsə, biraz ayrıcı alınıb. İndi biz ancaq öz şagirdlərimiz qısa bir çıxış edəcəklər və bununla da biz öz işimizi bitirmişiz, tabi. Buyurun. Bayaq burada kəndimizin iki alimindən, İskəndər ailəsindən gələn olmayıb. Şahbazov Şahbazın ailəsindən. Həyat yoldaşı, oğlu və qızı buradadır. İndi isə sözü Şahbazov Züleyfəyə, alimin qızına söz veririk. Buyurun. Sizin bu gün münasibəti ilə təbrik edirəm. Sizə can sağlığı arzu edirəm. İlk dəfə 60 il bundan qabaq mənim atam məktəbə gəlib bu məktəbə 121 nömrəli məktəbə özünüz bilirsiniz ki fəhlə ailəsində anadan olub çox çətinliklər çəkib hələ uşaq yan atasız qalıb və tez işləməyə gedib. Müharibə illərində fəhlə işləyib, fəhləlikdən sonra, yəni müharibə qutarandan sonra,
Finşiski məktəbinə daxil olub, oranı əla bitirib. Tibb institutuna daxil olub, oranı da Stalinski stipendiyinə, yəni əla bitirib. Çox çalışqan olub. Hər nə edibsə, çalışıb əla olsun. Təyinat alıb, yəni 1954-cü ildə Türkiyət institutuna da işe düzəlib. Elmlə məşğul olub. Namizədlik disertasiyasını müdafiə eləyib. Ancaq bu da qismət olmadı. Əgər məktəbdə bir şey yaransaydı, onun 150-yəcə elmi əsəri var. Sonra həm də şeir yazmağa həvəskar idi. Şeir kitabçası məndədir. Mən onu hədiyə verərdim məktəbə. Nəsə, mən məktəbin rəhbərliyinə təşəkkür eləyirəm ki, atamı yad eləyiblər, bizə xəbər eləyiblər. Çox sağ olsunlar. Allah sizə can sağlığı versin. Sağ olun. Müəllimləri Təkmilləşdirmə İnstitutunun Dil və Ədəbiyyat Şöbəsinin müdürü Bəybala Abbasov müəllimdir. Ədalət müəllimin söz boğçasının düyünçəsini açanda və mənim dostlarım, qardaşlarım, hörmətli müğənnimiz Axanın